Azər bəy bugün bizim studiyamızda nələri açıqlayacaqdı? Niftəliyev Azər, Yusuf oğlu. Əslən, Azər bəy, Kürdəmir yoxsa Yevlax? Bəli, Kürdəmir. Kürdəmir rayonu Qaramahmudlu kəndindən, Zülfər bəy, xoş gördünüz. Kürdəmir rayonu Qaramahmudlu kəndi, eləmi? Bəli, bəli, müəllim. Deməli, biz o günlərin Şəki rayonundan bir nəfər vətəndaşımızı qoşmuşduq. O, belə bir ifadə işlətdi ki, 21 heyvan almışam, heyvanlar ölüblər, bir neçəsi, hamısı xəstə idi. Ondan sonra yazmışam, pozmuşam, komissiya gətiriblər, heyvanları götürüb aparıblar, fikir verinə dostlar. Görün bu adamlar kimlərdir. Ona görə mən həmişə deyirəm ki, verilişə baxanda diqqətlə baxın. Diqqətlə baxanda, bax, Azər vəkimin dərhal sən də ona məlumatı çatdırırsan. Amma o da səni söhbətə ki, tuturlar ha burada. İmkan vermirlər ki, sən diqqətlə qulaq asasın, görürsən burada nə baş verir. Deməli, Şəkidəki qardaşımız dedi ki, heyvanları yığışdırıb aparandan sonra mənə ikinci partiya heyvan gətdilər. Gətirdikləri heyvan da xəstə olduğuna görə, arıq olduğuna görə mən o heyvanları geri qaytardım, götürmədim. Bu belə qutardı bu yayımız. Ondan sonra Azər bəy mənə zəng elədi, dedi Vüqar bəy, həmin adamları mən tanıyıram, həmin maşını da tanıyıram. Mən istəyirəm ki, həmin adamlarla bağlı sizə geniş məlumat verim. O adamlar kimdirlər, necə olub bu işə düşüblər və bugün hansı işinə məşğuldurlar. O maşın sahibləri, uzun maşın sahibləri, heyvan paylayan adamlar. Əla, gözəl. İndi sözü verirəm mən Azər bəyə. Azər bəy onlar haqqında nə bilir? Xahiş edirəm hər şey açıqlasın, biz də bilək. Həm də siz də biləsiniz. Hökumət də bilsin ki, artıq gizlətmək mümkün deyil, qardaş. Hələ bir yerə qədər gizlətdin. Əvvəl, axır bu ifkəli bu doğanaqdan keçəcək. Yəni, məşğulluq idarəsində işləyənlər əvvəl axır elədikləri bu cinayətə görə mütləq şəkildə cəzalanacaqlar. Elə fikirləşməsinlər ki, bunlar xalqın pulunu yedilər, qutardı, getdi, elə şey yoxdur. Hə, bunlar o prinsipə deyil, xalqın bu dövlətin pulu dənizdir, onu yeməyən donuzdur. Orasını biz deyirlər. Xalqın pulu yeyən adam zaten insan ola bilməz. Onun insanlıqda payı yoxdur. Çünki xalqın puludur. Kasıbın, məzlumun, yetimin puludur o yeyilən pullar. Və dövlət sənə tapşırır. Tapşırır ki, get, bu işi gör. Sən niyə haramzadalıq edirsən? Sən niyə haram qatırsan bu işlərə? İndi görək, bunlar kimlərdir? Azər bəy, söz sizlərdir, buyurun. Çox sağ olun, Vüqar bəy, minnətdaram mən efirə qoşduğunuz üçün. Deməli, Vüqar bəy, mən verilişə baxandan sonra siz düz vurğuladınız. Mən neçə vaxtlardır, yəni, bu işlə mübarizə aparıram. Halbuki apardığım mübarizələr nəticə vermirdi. Yəni, bu uşaqlarla bağlı mən lazım orqanlara məlumat vermişəm yazılı surətdə və telefon zəngimlə. Halbuki, məhəl qoymayayım. Yəni, mən bu uşaqlar kimlərdir, onlar haqqında sizə geniş məlumat vereyim, imkan varsa. Deməli, bu uşaqlar 7-8 il, bəlkə də 10 il bundan əvvəl kənddən fəhlə kimi şəhərə, Bakı şəhərinə getmiş uşaqlar. Yəni, mənim aldığım məlumata görə gənclik ərazisində orada bir hündür mərtəbəli bina inşasında işləyiblər, fəhlə kimi. Fəhlə işləyiblər. Sonra bu qardaşlardan ikisi yığışıb kəndə gəlib. Biri qalıb orada sahədə, o binada olan işlərə kömək edib. Orada binaya köçən insanlara kömək edib. Yəqin ki, o binaya köçən adamlarda imkanlı şəxslər olur. Mən məlumatım və dəqiq imkanlı şəxslər. O binada yanı çatıb insan yaşamır. Mən bildiyim məlumata görə. Bu qardaşların biri də qalıb orada, yəni kimin yeşinə kömək edib, liftdən qaldırıb, boşaldıb yükləri. Sonra nə bilim, birinin maşını aparıb təmirə, birinin maşını yuyub. Yəni belə, sonra da orada axram vəzifəsində, yəni gözətçi vəzifəsində işləyib. Sonradan orada çox binalardan, yəni adı mənə yaxında məlum oldu, Fariz adlı şəxs. Yəqin ki, Sosial Müdafiə Nazirliyinin işçisidir, mən elə bilirəm. Və yaxud da o nazirliyin keçirdiyi tenderi udan şəxsi. Fariz adında, familiyasında Heybətovdur. Məncə familiyasında səhvli ola bilsin. Fariz adında şəxs əslən İmişli rayonundan. Deməli, bu adam həmən... Hə, məşhur adamdır Heybətov. Bəli. Deməli, bu adamla əlaqəyə girib, əslən İmişli rayonundandır. Mən yanlış bildim, o adam haqqında mən bu Bakıda qalan qardaş Allah verdiyev rahibdir. Tofiq oğlu. Onunla Sivyaza girdi. Deməli, 2018 kənddə deməli, hayhəşir düşdü ki, kənddə pay torpağında deməli, Molla kənd, Zərdab trasının qırağında bunların pay torpağı var. Orada böyle terma tikilir. Zaman fikirləşdi ki, yəqin bunlar bu orada heyvan bağlayacaqlar var.
Yani tikinti başlamışdı, harasa bir 5-6 min vəsait sərf olunmuşdu. Hal-hazırda, yani dediğim nə ifadə verirəmsə burada mən, lazımı orqanlar maraqlansın, gəlin bir-bir yerlərini göstərim. Orada beton da töküldü, müəyyən 5-6 minlik vəsait qoyuldu ora. Sonra Kürdəmir rayon icra nümayəndəliyinin müdaxiləsindən sonra orada termo tikilməyinə icazə verilmədi. Bunlar yığışdırdılar, həmən dövlət vəsaitini ayrılar, o vəsaiti gətirdilər atası məhləsinə. Yəni Allahverdi Tofiqin məhləsində yəni böyük bir termo tikdilər. Orada böyük ot yığmaq üçün, ot ehtiyatı yığmaq üçün böyük tövlə tikdilər. Başladılar fəaliyyətə. Bunlar əvvəl böyük iri buynuzlu malqara ilə başlamışdılar. Onlar bu malqara ilə məşğul olanda daha önce hamı eşidirdi də. Yəni yaxın bazarlardan, İmişli bazarından, Bərdə bazarından arıq inəklər, halbuki damazlıq adı ilə alınan inəklər verilməli bu əhaliyə. 6500 manat civarında olan paketi bunlar 1500-2000'dan bağlıydılardı. 4-5 ildir bunlar keçiblər kırda buynuzlu heyvanlara, keçi qoyuna. Deməli keçilər də vicdan haqqı, Vüqar bəy, o keçi qoyunlar bizim gözümüzün qabağındadır. Keçi demək olmaz, çəpiş özə xəstə. Hər birinin 3-4 kilo çəkisi olan. Halbuki bunlar damazlıq heyvanlar olmalıdır. Bu heyvanları o Şəkili qardaşımız bəlkə qiyməti artıq deyirdi, 80 manat deyirdi. O keçilərin qiyməti 40 manat, 50 manat. Bir də Elman bəy yazdı ki, bəli, İmişlidəndir, qohumu da sahil babaevin mavinidir. Məncə FTM ilə də məşğuldurlar. Kimin bu adamlarla bağlı məlumatı varsa, mən xahiş edirəm, deməli, Pərviz Heybətov. Mən bunlarla bağlı, iş növbədə demək istəyirəm, kənd sakini olaraq müraciət elədim bizim bələdiyyəmizə, bizim icra nümayəndəliyimizə, yerli icra nümayəndəliyinə. Yəni, bunların da gücü çatmadı. Nə ilə bağlı? Çünki bu xəstə heyvanlar gətirilir kəndə. Halbuki bunlar qapalı şəraitdə olmalıdır. Bunları yəni həkimlər gəlib yoxlamalıdır, yemlənməlidir, portağa bağlanmalıdır, yetişdirilib cəmaata paylanmalıdır. Bunlar bazarlardan necə gətirirlərsə heyvanları, gətirib elədilə buraxırlar bizə Molla kənd Dərdat turasının qırağında yerlər var. Yəni tikanlı, çollu yerlər. Kəndin malqarası da oradan yəni gediş-gəlişi var. Bir neçə dəfə infeksiya xəstəlikləri gətirirlər. Çünki xəstə heyvanlardır. Kəndin malqarası həmin yolla gedib gəlir. Bunların belə ziyanı kəndimizə var. Sonra da ki, aydın məsələdir. Və bunların verdiyi aldıqları da məlumdur, çatdıqları da məlumdur. Deməli, bu qardaşlardan biri mənim yanımda şəxsən söhbət edir ki, aparırıq heyvanları, hələ 300 il bundan əvvəl olan söhbətlərdir. Deyir, aparırıq heyvanları, vətəndaş deyir, götürmür, deyir, götürmürsən, çıxdıq, getdik. Heç qayıdmırıq ikinci dəfə. Deyir ki, indi qorxusundan hamısı, kimin qapısını aparırıq heyvanı, məcburiyyət qarşısında götürürlər. Bir Şəkili qardaşımız da, Şəkildən danışan qardaşımız da mən belə başa düşdüm ki, əslən Laçın rayonundandır. Yəni bunlar maldarlıqdan sırf başı çıxanlardır. Yəni bilir ki, damazlıq aldığı heyvan necə olmalıdır? Yəni onu aldada bilməyiblər, o da mübarizəsini aparır. Yəni mən belə istəyirəm. Aldadıb veriblər. Verəndən sonra bir müddət sonra 1-200 manatlar mənə fuxaşlayıb görüb yox, ölürlər. Məcbur qalıb zəng edib məşğulluğa çıx, qardaş. Gəlin bu heyvanda da ölə-ölə gedir, mən bunu necə saxlayacağım? Gəlib baxıb da yoxlub da baytaz da görüb da ki, yox. Həqiqətən xəstə qalmışı, yürüyüb maşından üstünə aparıblar, ölənlər qalıb orada, bastırıblar. Dirilərdə aparıblar başqa yerə verməyə. Gedib bir də ikinci partiyaya yenə xəstə heyvan gətirib da bu da götürüb. Deyib qardaş, mən bu xəstəni bir partiyaya vermişəm sizə. Eləm ki, bizə nə edir? Buradakı xəstə heyvanına götür, aparıb verir, obçu kəndəki, oradakı xəstə heyvanına gətirib verir buna. Sonra başlı belə yer dəyişir. Əsas odur ki, ortada pulu mu da pul var? Yəni bu adamlar artıq milyoner deyirlər. Mən sizə məlumat verirəm. Yəni bu uşaqlar heç bir təhsil olmayan, bu işlə məşğul olanlar, heç bir baytarlıq təhsil olmayan, təsərrüfatda təhsil olmayan insanlardır. Yəni məşğuliyyətləri fəhlə olublar, əvvəlləri fəhlə olublar, yəni malyar olublar, fəhləsir gəliblər. Yəni birdən-birə o adamla bunların siviyazından sonra yəqin ki, çox maraqlı bir epizod var ki, Vüqar müəllim, 7-8 ildir bu tenderi eyni adamıdır. Yəni, bunlar necə tender elən edirlərsə, elə eyni vaxtda, eyni həmən tenderi bu uşaqlarla bu işləmək istəyir. Sahil Babaevin mavini heybət oldusa, təbii ki, heybət öz heybətini otalığa qoyacaqdır, qardaş. Və udan da bu olur, kim udmalıdır ki? Başqa uda biləcək bir cürətdə bir kişi var mı çıxsın otalığa bulan qabağına? Sonra sizə yeni bir məlumat da verim. Nə danışıramsa, ağzımdan çıxan kəlmələrə başımdan cavab verirəm. Bu qardaşların biri, keçən il bu vaxtı, noyabrın ya 6 ya 7-si, narkotik vasitə ilə Bakı şəhər Səbail polis şöbəsində saxlanılıb, inzibati cəza alıb. Görün, biz nə günə qalmışıq? Bəli, Allahverdiyev Səməndər Tofiq oğlu, keçən il noyabrın ya 6-sı ya 7-si,
Bakı şəhərində narkotik vasitə ilə tutulub, saxlanılıb, inzibati cəza alıb. Görün, bizim əhalinin aşağı təbəqədə yaşayan insanlarına xidmətə kimlər qulluq edir? Kimlər bu işin başındadır? Çox maraqlıdır. Bu vaxta qədər də, 2018-ci ildən bəri də bu üç qardaşın çox xahiş edilən müvafiq orqanlardan. Bunlar kəndimizdə ən aşağı səviyyədə sosial durumları ən aşağı olan uşaqlar olub. İndiki bunların bu 5-6 il ərzində Bakı şəhərində almadıqları evlər qalmayıb, almadıqları villa qalmayıb və hər il ən azı bir 2-3 maşın dəyişirlər. Dəbdəbəli maşınlar, evlər, kətdə villa tikmək istədikləri eləyirlər. Yəni, bunlardan mən rəsmi surətdə lazım orqanlara məlumat vermişəm. Yəqin ki, orqanlarda və bilmək olmaz nəyin müqabilində göz yumurlar. Yəni, heç bir rəsmi mənə cavab verilməyib. Maraqlıdır, burada həm də bir yeminə də yaxşı pul var ha burada. Bu heyvanları saxlaması üçün... Verməliyim, mən onlarla da danışacağım. Bax, hal-hazırda, bu saat hal-hazırda. O heyvanlar bax, bu saatin özündə çöldə çöl yeyirlər. Halbuki o pullar hesabına onların bəlkə də bir 10.000, 20.000 çip ot presləri tutan navesləri, o navesin altı doludur. Yazı alınıb, yığılıb oturan. O heyvanlara verilməlidir. O heyvanlara verilmirlər. Hansı ki, canavar ayının dekabrın sonunda bu iş qutaracaq. Heyvanlar az yalabaz, xəstə heyvanlar paylanılır cəmata. O başlayacaqlar o otları satmağa. Vay, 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 vay. Mən çox xahiş edirəm adiyyəti qurumlardan. Mən dəfən deyirəm, məktub göndərmişəm, zəng eləmişəm. Hətta mən 161 qaynar xəttə zəng eləmişəm korrupsiya. 7 dəqiqə mənlə danışıblar, məlumatı vermişəm birə-bir. 2 gün sonra telefonuma mesaj gəlib ki, bəli, baş prokurorluqda informasiya nəsə bir şöbə var, ora məlumat verilib, ora bu işlə məşğuldur. 2 ay yaxın müddətində mənə zəng gəlməyib, o uşaqlar da öz keflərində, öz damaqlarında, yəni xəttə heyvanları cəmaata sıramaqla məşğuldur. İl ərzində bu insanları 1000-1200 ailəyə heyvan paylayır, bu qar müəllim. Hər bir ailədən də bunlar 3000-4000 civarında pul məlumatı. Siz ki, 1000-1200 ailəyə paylayırlar. Bəli, dəqiq məlumatdır. Dəqiq məlumatdır, Vüqar Məllim. Bunların adları nədir? 1200 ailəyə heyvan paylayırlar bunlar. Adları nədir bunların? Deməli, Allahverdiyev Rahib Tofiq oğlu, Allahverdiyev Səbuhi Tofiq oğlu, Allahverdiyev Səməndər Tofiq oğlu. Bu Səməndər deyirsən, narkotiklə tutulub, tam da. Bəli, Vüqar Məllim, keçən il Səbail polisi tərəfindən yəni inzibati narkotik vasitə ilə saxlanılıb, inzibati cəza alıb. Yəni, istifadəçi kimi onda belə çıxırlar, tutulub, yəni çəkən kimi tutulub. Bilə bilmərəm, dayı o mənim, narkotik vasitə ilə saxlanılıb. Bəlkə də nəyin müqabilində oradan başını qutarıb, deyə bilmərəm. Mən o barədə, yəni, dəqiq məlumatım yoxdur. Əmrin hansı kəndindəndir bunlar da? Bizim kənddən, Kürdəmir rayonu Qaramahmudlu kənd. Qaramahmudludan belə mi? Bəli, bəli. Vay, dədə, vay. Qar bəlim, bəlkə də yeri yoxdur bu söhbətin, amma mən vurğulayacağım. Siz, yəni, mənim başıma gələn hadisələri bilirsiniz. Yəni, bu pulların müqabilində də indiyə qədər mənə dəymiş, mənim, yəni, izləyicilərimizin çoxuna məlumdur. Yəni, mənə mağazam yandırıldı, yəni, mənə külli müqdərə ziyan dəydi. Üç ilə az qalıb, bu işi hara əl atıram, heç bir əlacı yoxdur, heç kim yəni, bu işi araşdırmır, məni də indiyə qədər patlikin şübhələrini çəkdirdi. Siz dediniz ki, video görüntülü göndərdilər Rusiyaya axı. Göndərilib, hələ bir məlumat yoxdur bu qarməli. Heç bir məlumat yoxdur. Bir dəfə bir görüntü göndərildi, 8 ay gözlədim, sonra oradan məlumat gəldi ki, videolar səhv göndərilib. Məni çağırdılar polis şöbəsinə, dedilər, hətdən biz videonu göndəririk, indi yenə bilmirəm, neçə ay gözləməliyəm bilmirəm. Yəni, keçməliyəm, səhv göndərilib nə deməkdir? Yəni, siz Kürdəmir Rəsi deyək ki, oradan məktub gəldi ki, oradan məktub gəldi ki, mənə də dəvət edilər, məktubu özüm gördüyüm və video görüntülər, onlar istədiyi kimi göndərilməyib, onlar nə cür istəyir, yəni, bunlar prokurorluğun işini, polisin işini, mən bilmərəm. 8 ay gözləməyə baxmayaraq ümidlərim pusat düşdü. Sonradan mənə məlumat edilər ki, biz işləri, sənədləri, tarazı göndərmişik, videoları düzəliş edib göndərmişik, gözləmək lazımdır. 3 ilə yaxın ali elementar bir cinayət işi tapa bilmirik. Bir müraciət ünvanlayasan, bizə yazarsan, mən buradan cənab nazirə bir daha müraciət edirəm ki, vəziyyət belədir, Kürdəmir polisindəkilər artıq ağ eləyiblər ta. Çox sağ olun, Qar müəllim. Bu uşaqlarla bağlı əlavə nə məlumat lazım olsa mən telefon vasitəsilə sizə verə bilərəm. Oldu, təşəkkür edirəm, qardaşım. Sağ olun. Çox sağ olun, minnətdaram. Sağ ol, sağ ol, sağ ol.